Bakıda ailəsinin 5 üzvünü öldürməkdə təqsirləndirilən 25 yaşlı Əhməd Əhmədovla bağlı müzakirələr səngimir. Psixoterapevt Elmir Əkbər deyir ki, Əhməd Əhmədovun cinayeti anlaqsız vəziyyətdə etdiyi sübut olunsa, 9 aylıq məcburi müalicədən sonra sərbəst buraxıla bilər. Psixiatr Orxan Fərəcli isə həmkarı ilə razılaşmır. Hesab edir ki, ağır cinayeti törətmiş şəxsin bir neçə aydan sonra azadlığa buraxılması mümkünsüzdür. Hüquqşünas deyir ki, əgər şəxsin qətli anlaqsız vəziyyətdə törətdiyi sübut olunarsa, o sağalandan sonra sərbəst buraxılır. Yəni, şəxs cinayət törədərkən anlaqsız vəziyyətdə olubsa, öz əməlinin faktiki xarakterini, ictimai təhlükəlilik dərəcəsini dərk etməyibsə, o sonradan müalicə nəticəsində sağalsa da cinayət məsuliyyətinə cəlb edilə bilməz. Qeyd edək ki, Əhməd Əhmədovun uzun müddətli psixi xəstəlikdən əziyyət çəkdiyi, həmçinin buna görə müalicə aldığı iddia edilir. Hatırladaq ki, Xətai rayonunda 1972-ci il təvəllüdlü Mehman Əhmədoğlu Əhmədovun, 1977-ci il təvəllüdlü Pikə Bədəl qızı Əhmədovanın və 2015-ci il təvəllüdlü Məhəmməd Mehmanoğlu Əhmədovun kəsici alətlə qətlə yetirilməsi barədə polisə məlumat daxil olub. Qətli törətməkdə şübhəli bilinən 1999-cu il təvəllüdlü Əhməd Mehmanoğlu Əhmədov polis əməkdaşları tərəfindən saxlanılıb. Bundan sonra Əhməd Əhmədovun 1997-ci il təvəllüdlü bacısı Elmira Mehmanqızı Əhmədovanı və onun 5 yaşlı qızını eyni üsulla qətlə yetirməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Xətai rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.4-cü xüsusi amansızlıqla qəsdən adam öldürmə və 120.2.7-ci iki və ya daha çox şəxsi öldürmə maddələri ilə cinayət işi başlanıb. Əhməd Əhmədov prokurorluğun qərarı ilə iş üzrə şübhəli şəxs qismində tutulub. Onun barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib.